Gəncə Regional Mədəniyyət İdarəsi, Şət Əmrov adına Gəncə Dövlət Filarmoniyası, Göygöl Dövlət Mahnı və Rəqs Ansamblının bədii rəhbəri, eyni zamanda Gəncə Şəhər Uşaq İncisənət Məktəbinin tar müəllimi Sahil Quliyev. Mən də Evdə Qal kampaniyasına qoşuluram və demək istəyirəm ki, evdə qalaq, sağlam olaq. Və sizlər üçün unudulmaz bəstəkarımız Cahangir Cahangirovun Süzən Qızlar musiqisini ifa etmək istəyirəm.